The Notebook filmi ilə yadda qalan Amerikalı aktrisa Jenna Rollins 94 yaşında vəfat edib. RTV Sferaz istinadən xəbər verir ki, 3 dəfə Emmy mükafatı qazanan Gloria və təsir altında olan qadın filmlərində canlandırdığı obrazlarına görə Oscar namizədi olan Rollins'in ölüm xəbərini oğlu Nick Cassavetes verib. O, 5 il idi ki, Alzheimer xəstəliyindən əziyyət çəkirdi. Qeyd edək ki, aktrisa The Notebook filmində də Alzheimer xəstəliyindən əziyyət çəkən qadının obrazını canlandırıb.